Bu kilo ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Bu qəliz, vacib kino dünyasında bir inci və birinci olan sənətkardan danışacaq. Ömrümün nağılları. Bir zamanlar xatirələrini bölüşdüyü kitabın da adı belə idi. Həyatını, yaşadıqlarını nağıla bənzədən kinoaktrisa Leyla Bədirbəylinin bu il 100 yaşı tamam olur. Onu sevənlər üçün həqiqətən bir nağıl qəhrəmanı, əsrarəngiz gözəlliyə malik, yüksək peşəkar aktrisa və əsl şərq gözəli idi. O əslən Şəmkirin Murul kəndində Ağlar bəy və Bikə xanımın ailəsində dünyaya göz açıb. Bütün nağıllarda olduğu kimi Leylanın da qarşısına xeyirxah insanlar çıxır. İlk kino debütünü Qəmər Salamzadənin 1937-ci ildə lentə aldığı Dəcəl Dəstə filmində Anna Pavlova obrazı ilə edir. 1941-ci ildə çəkilən Səbuhi filmindəki Tubu xanım rolu isə Leylanın kino sahəsində uğurlar qazanacağının bariz göstəricisi idi. 1945-ci ildə ekranlara çıxan Arşın Malalanın uğuru bütün dünyaya səs salır. 50 qızın sınaqdan keçdiyi Gülçöhrə obrazına sınaqsız filansız çəkilən Leyla Bədirbəyli öz bənzərsiz gözəlliyi və səmimi ifası ilə hər kəsin sevgisini qazanır. Mən istəyirəm ki, sən mənim Gülçöhrəmi sevəsən. Dahi Üzeyir bəy bu fikri ilə Leylada inan və güvən yaradır. Beləcə, Gülçöhrəni sevərək tamaşaçısına təqdim edən gənc aktrisanın sevgisi qarşılıqsız qalmır və hər kəs Gülçöhrənin timsalında Leyla Bədirbəylinin ustalığına aşiq olur. Aktrisa Fətəli xan və Koroğlu filmlərində Tuti Bikə və Nigar obrazları ilə döyüşkən qadın rollarının da öhdəsindən gəldiyini sübut edir. Görüş filmində ifa etdiyi bilqeyis yumoru, ciddiliyi, sevdiyi şəxsə ədası ilə bu rolun ifaçısının nə qədər incəliklə, məsuliyyətlə işinə yanaşdığını göstərir. Oynadığı mürəkkəb obrazlardan biri də 1958-ci ildə çəkilən Onun Böyük Ürəyi filmindəki Xalidə roludur. Müharibənin çətinliyinə dözməyərək sevgisinə xəyanət edən və tutduğu işdən peşman olan Xalidə Leyla Bədirbəylinin uğurlu rollarından biridir. Onun ifasında ana, nənə rolları da yadda qalan maraqla izlənilən obrazlardır. Dəli Kür filmində ifa etdiyi Zərnigar obrazının dilindən bir ifadə səslənir. İlahi, günahım nədir ki, mənə bu qədər əzab verirsən? Özünü nağıl dünyasında hiss edən Leyla Bədirbəyli nə biləydi ki, nağıllarda bəzən şər də xeyrə qalib gəlir. 90-cı illərin sonlarında Leyla xanımın ömür gün yoldaşı Kamil Aslanov avtomobil qəzasında həlak olur. Heç bir il keçməmiş qızı Lalə də qəza nəticəsində həyatını itirir. Bu iki hadisə Leyla xanımı çox sarsıdır. Təkliyə qapanaraq hamıdan uzaqlaşır. Bir çoxlarının həsəd apardığı sənət karyerasında inanılmaz zirvələr fəth edən, uğurlar qazanan Leyla Bədirbəyli 79 yaşında dünyasını dəyişir. Nağılların sonunda göydən 3 alma düşür. Əfsus ki, Leyla Bədirbəylinin nağılı arzuladığı sonluqla bitmədi. Amma o hər zaman qəlblərimizdə, yaddaşımızda əsl nağıllardan qopan qəhrəman olaraq qalacaq. Leyla xanım, ruhunuz şad olsun.